Salam hörmətli izləyicilərimiz, hər kəsi salamlayıram, hər birinizi xoş gördük, Şəhid Analarına Yardım Fondu kanalını izləyirsiniz, gözəl izləyicilərimiz. Ekranda gördüyünüz bizim Qazi Hüseyin qardaşımızdır, Ağcabədi rayonunun Boyat kəndində yaşayır. Kəlbəcərdə xidmət zamanı post ərazisində miniyə düşərək iki gözünü və iki ayağını itiribdir. Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən Hüseyin qardaşımıza dərhal yardımlarımız başladı, gözəl izləyicilərimiz hal-hazırda. Ağcabədi rayonunun Boyat kəndində Qazi Hüseyin qardaşımız üçün bir gözəl ev tikilir. Bütün Azərbaycan xalqını, qərib ölkədə yaşayan azərbaycanlılarımızı, hər kəsi dəstəyə, köməyə çağırıram, gözəl izləyicilərimiz. Hüseyin qardaşımız üçün gəlin, hər kəs yardımını, dəstəyini göstərsin. Rusiyadan dəstək olmaq istəyən izləyicilərimiz üçün Sberbank Rusiya kartımız ekranda yayımlanır. Həmin kartımızdan Rusiyada yaşayanlar dəstək ola bilərlər. Azərbaycandan da dəstək olmaq istəyən izləyicilərimiz üçün ekranda Rabitə Bank kartımız yayımlanır. Buyurub dəstəyinizi, köməyinizi göstərə bilərsiniz. İndi isə Hüseyin qardaşımıza tikilən həmin o evin görüntülərini keçək, izləyək, görək bu günləri Hüseyin qardaşımızın evində hansı işlər görülüb. Salam, hörmətli və dəyərli izləyicilərimiz. Hər birinizi salamlayıram, hər vaxtınız xeyir olsun. Gözəl izləyicilərimiz, bu günlərdə çəkilişimiz başlayır. Allah bütün izləyicilərimizin canı sağ eləsin. Axırıncı səfər dəyərli dostlarımız evimizin dam örtüyü vuruldu, qutardı və həmçinin evin elektriki də çəkildi, qutardı. Bu gündən inşallah su bağışımız başlayır Allahın izni ilə. Bax, burada da görürsünüz, su vakumu da gəlibdi. Allah izləyicilərimizin canı sağ eləsin. Allah bütün dəstək olan hər bir kəsin köməyində olsun. İnşallah indi başlayırıq. Mil arası atılacaq. İndi burada qalan taxtalarımız var. Hansı otaqlara çatırsa mil aralarımız atılacaq. Ondan sonra da başlayacaq inşallah. Mayak qurub evin subaq işlərini başlamağa. Allah hər bir kəsin, bütün izləyicilərimizin canı sağ eləsin. Bütün izləyicilərimizin hamısına təşəkkür edirik. Minnətdarlığımızı bildiririk. Və burada da indi ustalarımız yavaş-yavaş inşallah başlayırlar evin mil aralarını atıb, inşallah bu otaqdan ilə başlayacaq sulaq işlərimizə. Çək şuradan. Qafanı çəkin. İnşallah indi başlayaq yavaş-yavaş mil araları atılsın. Ondan sonra da Allahın izni ilə evin suvaq işlərini inşallah başlanılacaq bir günləri. Allah hər bir kəsin köməyində olsun. Allah kanalımızı izləyir. Dəstək duran, yardım eləyən hər bir kəsin canı sağ eləsin. Artıq abunə sayımızda dəyərli izləyicilərimiz 477 minə çatdı artıq. Allah izləyicilərimizi var eləsin. Maksimum dərəcədə hamımız əlimizdən gələn qədərliyinə paylaşaraq kanalımızın abunə sayını artıraq, gözəl izləyicilərimiz. Bu ne? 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 Bu ne?
Var mı? Bu kıraktan bir yerden alıyor. Bu da çok. Ha, belə dəyərli izləyicilər, yavaş yavaş işimiz davam edir inşallah, Allah qoysa işlərimizə davam edirik. Bax belə, hörmətli izləyicilər, görürsünüz mayak da atılır inşallah, indi Allah qoysa başlayır. Çatmayan millərimiz var, onları da alıb Allah qoysa içərinin də sulağı sulanacaq inşallah. Əziz izləyicilərimiz, sementimiz də gətirdi inşallah, indi bağ ilə bu evə yaxın bir yerdən yığıb üstümü də ödəyir ki, inşallah yağsa yağan deyəndə nəmişlik çəkməsin. 30 dənə sementdir, dəyərli dostlarımız, ustalarımızın suvaq vurmağı. Sən gəl don verir sumaq qaz. Mən yerdən alıb qoyuram. Ya çıxıra sən. Hə, ya çıxıra mən burdan götürüb qoyuram. Elə onu ələ qoy, sement tutacaqlar da, elə onu işləsin. Onu qıraqdan qoy. Kaç ora ilişir? Burdan çiğni alıp koyabilirsin oraya. Kaç ora koyan ilişir ya o harasan? Yok onu tutasıdırlar, 3-4 meşok tutacaklar, böyle işletsinler. 3-4 meşok onu da tutulacak. O açıkları işlederler, ev yok. Deməli, dəyərli izləyicilər, 30 meşok sement almışıq, bir dənə mala almışıq, bir dənə də su rübünü aldıq, cəmi 240 manat pul tutdu. Hə, dəyərli dostlarımız, palçığımız qatılır, yavaş-yavaş qulağımız da vurdu, sementimizi də gətirmişik buradadır, 30 meşok günləri sement aldıq. Allah bir daha bütün izləyicilərimiz var, biləsin, burada palçığımız qatılarkən gedən işlərdən də istəyirəm izləyicilərimizə, göstərim izləyicilərimiz də görsün.
Allah korusun bütün hər bir izləyicimizi. Allah canlarını sağ eləsin. Suvaq işimizdə inşallah öz qaydasında görürsüz. Davam edir artıq. Yavaş yavaş suvağımız vurulur. Allah qaysa indi suvaq tam vurulandan sonra ev öz gözəlliyini vapşe qazanacaq inşallah. Allah yardım edən, dəstək duran hər bir kəsin canını sağ eləsin. Kim dəstək olur, yardım edir, Allah ruzilərinə bərəkət qatsın inşallah. Dünən də canlı yayınımızda gözəl izləyicilər. 300-dən çox oldu bəyənmə sayımız. Allah hamının canı sağ eləsin. Saat 21:00-da hər gün canlı dolu. Gəlib sizlər də canlımızı izləyərək dəstək olun, köməyinizi göstərin. İçəridə də maya katılır, dəyərli dostlarımız. İnşallah işlərimiz getdikcə izləyicilərimizə təşrif göstərəcək. Dəyərli izləyicilərimiz, davam edirik hal-hazırda işlərimizə. Allah ustalarımızın əlin qolunu var eləsin. Artıq demələr yavaş-yavaş. Görürsünüz, evin dört bir tərəfdən yavaş-yavaş suvağı vurulur. İndi bura sərinlikdir deyə evin qabaq hissəsindən elə ki, suvaq işimiz gedir. Ev çöl tərəfdən suvandıqca tiyorkalanacaq, amma içəri profilindən çıxacaq ki, üstündən zamaska vurulanda rahat etsin. Zamaska rahat divara yapışması üçün içəri bilirsiniz, tiyorkalanmır. Sadəcə çöl tərəf tiyorkalanaraq düzlənəcək. Yaxşı ki, bura sərinlik düşür usta. Hündürlüyü yaxşı çıxıb, maşallah. Hal-hazırda dəyərli izləyicilərimiz, görürsünüz evin qabağından bir hissəsini də vurduq. Hara ki, yəni sərinlikdir, orada emiyyələr iş gedir yavaş-yavaş, suvağımız vurulur. İçəridə də mayaq qurulur. İnşallah Allah qoysa, indi yəqin ki, sabahdan içərinin də suvaq işi başlayacaq. Allahımın canı sağ eləsin. Allah kanalımıza dəstək olub bizi həmişə izləyən izləyicilərimizin köməyində olsun. Çəkilişlərimizi də izləyin, gözəl işlər gedir. Getdikcə şahid olasınız, baxarsınız. Elə qədər deyə, o yerdə bayaq deşilən fayda simetrlə. Elə qədər. Ama birinin üstünə plyonka çəkək. Demək olar, qumumuz yetəri qədər var, sementimiz də bilinləri 35 ox gəlir. Hələ ki, yəni ustalarımızın işləmək üçün materialımız var. İndi Allah qoysa içəri də mayaq qurulur, qurulsun. İşlərimiz davam edəcək, işlərimiz gedir. Allah hamının
köməkində olsun. Allah bütün izləyicilərimizin hamısına can sağlığı versin. Baxın, izləyin. Bax, bu gözəl çəkilişlərdən hamınızın xəbəriniz olsun. Hamınız xəbərdar olun. İndi qardaşlarımız yenə də palçıq hazırlayırlar. İnşallah. Təzdən bir də tutulacaq sementlə palçığımız. Elə qum da yaxındadır, sement də yaxındadır. Yəni bir də qardaşlar da bu istidə əziyyət çəkməsinlər də elə sementi işin yanında, iş gedən yerdə, yəni palçıq tutulan yerə yaxın tutduq. Allah hamının köməyində olsun. Allah var eləsin hamınızı. Maşallah olsun. Evimizin də dam örtüyü çox gözəl çıxıbdır. Üçə bir qatsan qaqa, yoxsa? Bu qumu qarışdırmaq, o biri qumu qarışdırmaqdan çətindir. Bu qum ağır olur. Gillidir. Hə. Gözəl izləyicilərimiz, birazdan çəkilişimizi yekunlaşdırıb işləyəcəm. YouTube-a yerləşdirək, izləyicilərimiz də baxsın, izləsinlər. Qardaşlarımız işlərinə davam edirlər, subağımız da vurulur. İnşallah indi yenə palçıq tuturlar. Allah qoysa evin qabaq hissəsindən də qalan yerlər yavaş-yavaş subanır. Allah özü çox-çox qeyir versin subaq işimizdən. Allah izləyicilərimizi var eləsin, kanalımıza abunə olub izləyən izləyicilərimizin Allah köməyində olsun. Hamısına təşəkkür edirik ki, bu gözəl çəkilişimizi izləyib həqiqətən də gözəl kanalda bizi tək buraxmırsınız. Allah hamınıza kömək olsun. Allah ürəyinizdə, qəlbinizdə nə arzu niyyətiniz var? Allah hər birinizi arzunuza, niyyətinizə çatdırsın. Gözəl izləyicilərimiz, gözəl hörmətli dostlarımız. İnşallah gördüyümüz bax bu işdə xeyirli, uğurlu olsun. Bax bu evdən də Allah özü çox-çox xeyir versin. Hüseyin qardaşımız üçün tikilən evdə inşallah hələ bir-birindən gözəl çəkilişlər izləyəsiniz. Yəni subaq işimizdə inşallah yekunlaşandan sonra evin poludur, ondan sonra alçıbanıdır, zamaska işləridir. Bu kimi işlərimiz inşallah başlayacaq. Təbii ki, bu gedən işlər etap-etap gedir. Allah qoysa Allahın izni ilə də tez bir zamanda yəni subaq işimizdə yekunlaşaq. Hava şəraitinin bir şeyi yaxşıdır ki, qışdakı kimi çox gözləməyəcək evin subağının qurumağını. Tez quruyacaq, hava yaxşıdır, istidir. İnşallah indi içəri də mayaqlar atılsın, içərinin də subağı başlayacaq. Yəni çöldən də subağı işimiz gedir. Allah özü çox-çox xeyir versin. Allah bütün hər bir izləyicimizə də kömək olsun. Kimlər baxıb izləyib, dəstək durur, hamısının Allah ölənlərinə qəni-qəni rəhmət eləsin. Yerdə qalanlara da Allah can sağlığı versin. Allah tutduğumuz bu yolda bizi peşman eləməsin. Allah bu yolda həmişə bizlə bərabər olan izləyicilərimizin canı sağ eləsin. Qərb ölkədə yaşayan azərbaycanlılarımız Allah qorusun. Allah həmişə üstünüzdə yar olsun gözəl dostlarımız, gözəl izləyicilərimiz. Çəkilişimizi izləyin, kommentləri gözləyirəm. Kommentlərdə izləyicilərimiz fəallıq göstərsinlər zəhmət deyilsə. İnşallah gözəl bir çəkiliş indi inşallah izləyəcəksiniz Allahın izni ilə.